Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Tanınmış müğənni İbrahim Borçalı, xalq artisti Nasbəri Dostaliyevanın dünyasını dəyişən oğlu Əli ilə bağlı paylaşım edib. Biqaz xəbər verir ki, müğənni Instagram hesabında xalq artisti və oğlunun fotosunu paylaşaraq bu sözləri qeyd edib. Allah sizə səbir versin. Bu acını mən yaxşı bilirəm. Allah heç kəsə övlad acısı qismət etməsin. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.